Hər vaxtınız xeyir olsun. STV Xəbərin saat 13:00 olan buraxılışını təqdim edirik. Yeni həftənin yeni ilk günündə sizin hər birinizə uğurlar arzulayırıq. Və yenə COVID-dən danışacağıq. COVID məhdudiyyətlərinə ciddi əməl edən insanların psixi sağlamlıqları sən demə pozulub. Belə ki, pandemiya zamanında anti-COVID məhdudiyyətlərinin daha ciddi əməl edən insanların hazırda psixi sağlamlıqları daha pis vəziyyətdədir. Bu barədə alimlər karantin zamanı 1700-ə yaxın insanın davranışını təhlil etdiyi və yeni araşdırmalarına istinadən məlumat yayıblar. Alimlər aşkar ediblər ki, COVID-19 məhdudiyyətlərinə ciddi riayət olunduğunu bildirən insanların normal fəaliyyətlərini bərpa eləmək ehtimalı daha azdır. Tədqiqatçılar həmçinin respondentlərin cavablarını yoxlamaq üçün sorğu iştirakçılarının 230 dostu və ya qohumu ilə müsahibə aparıblar. Məlum olub ki, doktor Marli hətta bu məsələyə başçılıq eləyib, pandemiya zamanı ciddi məhdudiyyətlərdən və özünü təcrid tələblərindən sonra heç kimin karantindən təhlükəsiz çıxış və normal həyata qayıtmaq üçün kampaniya aparmadığını bildirib. Nəticədə bir çox insanlar karantin prinsipləri ilə yaşamağa davam edir, bu da onların ruhi sağlamlığına xələl gətirir. O qədər məhdudiyyətdən sonra birdən belə azadlığa çıxmaq təbii ki, psixi sağlamlığa təbii ki, təsir göstərə bilərdi. Və allergiyalardan danışacağıq. Bədənin immun sistemi yaddaşında qeyd olunmayan hər hansı molekulu yad müəyyən eləyir və onu nəzarətdə saxlamaq üçün hərəkətə keçir. Bəzi insanların immun sistemi ev tozu və çiçək tozcuqları kimi yaşayış mühitindəki molekullara daha yüksək səviyyədə və daha mürəkkəb reaksiya verir. Əksər insanlar təsir eləmir. Bu hallarda nələr baş verir? Təbii ki, həssaslıq qeyd olunur və allergiya yaranır. Allergiya orqanizmin anormal reaksiyası adlandırıla bilər. Son illər ölkəmizdə və bütün dünyada allergi xəstəliklərin tezliyində artım müşahidə olunur. Elə bütün xəstəliklərdə də. Məsələn, allergiyası olan insanlar nələrə diqqət etməlidir? Bu barədə Fərid Yusif məlumat verəcək. Günümüzdə bir çox insanlar allergiyadan əziyyət çəkir. Belə insanlara tipdə atopik insanlar deyilir. Atopiya bir xəstəlik deyil, bədənin müəyyən şeylərə həddindən artıq reaksiyasıdır və irsi ola bilər. Allergiyaya səbəb olan allerjinlərin əksəriyyəti üzvü mənşəli maddələrdir. Normalda insan orqanizmi üçün zərərsiz olan bu maddələr allergik insanlarda reaksiyalara səbəb ola bilər. Atopik adlanan insanlar bu sadə maddələrə məruz qaldıqda qızartı, şişkinlik, nəfəs ala bilməmə, asqırma, burun axması, ihsal, ürək bulanma, qusma və mədə şişkinlikləri, həzimsizlik, gözlərdə sulanma, dəridə ekzema kimi nəticələrlə qarşılaşa bilər. Allergiyadan təsirlənən bölgələr hər kəs üçün fərqli ola bilər. Allergendən və allergenin daxil olduğu yerdən asılı olaraq müxtəlif nahiyələr allergiyadan təsirlənə bilər. Məsələn, tozcuqlar burunla tənəffüs olunduqda çox vaxt burunun göz sinus və boğazda allergik simptomlara səbəb olur. Qida allergiyası tez-tez mədə və ya bağırsaq problemlərinə səbəb olur. Allergik reaksiyalar bədənin bir neçə hissəsini də əhatə edə bilər. Allergik xəstəliklərdən olan xəstəlik olaraq payızdan başlayaraq və qış aylarında da tez-tez rast gəlinə bilər. Bundan əlavə biz bilirik ki, payız fəslində yağış çox yağır, havalar soyuyur, nəmişlik çoxalır və bunun nəticəsində maya göbələklərində sayı artır. Əsasən, alternaria alternata dediyimiz göbələkdir. Onlar mikroskopik göbələklərdir, gözlə görmək mümkün deyil. Sonra Aspergillus deyilən göbələk var, Aspergillus niger, Aspergillus fumigatus. Bax, bu göbələklər bizim burnumuzun silikli qişasında allergik proses yaradaraq, allergik rinitin simptomlarının yaranmasına səbəb olur. Mütəxəssislər bildirir ki, ən çox tanınan allergik xəstəliklər saman qızdırması, yəni allergik rinit və ya allergik asmadır. Hər iki xəstəlik tənəffüs sisteminin xəstəlikləridir və çox vaxt ətraf mühitimizdə havada olan polen, kif, ev tozuna və ya pişik və it allergilərinə qarşı həssaslıqla əlaqələndirilir. Çox zaman insanlar düşünür ki, allergiya asma xəstəliyinin yaranmasına səbəb olur. Lakin bu hər zaman belə olmur. Allergik rinitin ağırlaşması bronxial astmadır. O demək deyil ki, hər allergik riniti olan xəstə bronxial astma xəstəliyi ilə xəstələnəcək. Amma adətən əgər məsəl üçün allerginin konsentrasiyası çox yüksəkdirsə havada, o zaman pristup şəkilli öskürək,
boğulma hissləri, döş qəfəsində darlıq, tənəfüs, aşağı tənəfüs yollarında darlıq yarana, xırıltılı, xışlıqlı tənəfüs yarana bilər. Bax, bunu ağırlıq kimi biz nümunə göstərə bilərik. Qeyd edək ki, allergiyanın müalicəsi allerjinin qarşısını almaqdır. Ancaq bəzən allergenlərdən tamamilə qaçmaq mümkün olmur. Allergiya müalicəsinə başlamazdan əvvəl insanın nəyə allergiyası olduğunu müəyyən etmək və ondan qorunmaq üçün ilk növbədə allergiya testi aparmaq lazımdır. Sosial media və ya internetdə görülən allergiya məlhəmi, allergiya peyvəndi, allergiya spreyi, allergiya həbləri və allergiya sirobu kimi məhsullar həkimə müraciət etmədən istifadə edilməməlidir. Şikayətlə gələn xəstəyə allergiya testləri aparıldıqdan sonra lazımi müalicə üsulu təyin edilir. Bu kimi üsullardan və ya bilinmədən edilən xalq təbabəti həmin insanda ciddi fəsadların yaranmasına, hətta allergiyanın kəskinləşməsinə səbəb ola bilər. Fərid Yusif, Tapdıq Afətoğlu, STV Xəbər. Və Hindistanda maraqlı bir xoşa gəlməz hadisə qeydə alınıb. Əslində biz Hindistanla bağlı bir çox məlumatlar oxuyuruq. Elə onlardan sırada birini də oxuyacaq. Belə ki, ata öz həyat yoldaşını və qızını pul üstündə öldürüb. Hadisə necə baş verib? Hindistanda kişi ilanın köməkliyi ilə arvadını və qızını öldürüb. Belə ki, Hindistandakı kişi 800 min rupi təzminat qarşılığında arvadını və qızını kral kobrasının köməkliyi ilə öldürdüyünü artıq etiraf edib. Patra və onun 2 yaşlı qızının meyti oktyabrın 7-sində Hindistanın Odisha ştatındakı kəndlərdən birində tapılıb. Hər ikisinin ilan sancması aşkar edilib. Həmin vaxt ilan da otaqda olub. Həkimlər artıq zərər çəkmişlərə kömək eləyə bilməyiblər. Polis hadisənin vəhşi kobranın dişləməsi nəticəsində baş verdiyinə qərar verərək araşdırmaya davam eləməyib. Ancaq tezliklə qadının atası və əri qanışı pul naminə onu və öz qızını kobranın köməkli ilə öldürməkdə ittiham edib, çünki Hindistanda kobra hücumu qurbanlarının qohumları hər qurban üçün 400 min rupi məbləğində təzminat almaq hüququna malikdirlər. Araşdırmaya ilanların əhliləşdirilməsi ilə məşğul olan mütəxəssis cəlb edilib və zərər çəkmişlərin bədənlərində dişləmə izinin eyni yerdən, yəni ayaqlarında, topuqlarında və bir azacıq yuxarıda olduğu ona qəribə göründüyünü bildirib. Həmçinin hücumundan sonra ilan otaqda qalıb ki, bu da vəhşi kobralar üçün heç səciyyəvi deyil. Mütəxəssislər qeyd ediblər ki, ilan zərər çəkmişləri dişlədikdən sonra onlar qışqırmayıblar, baxmayaraq ki, kobranın zəhəri şiddətli ağrıya səbəb olur. Daha sonra müstəntiqlər ilanın hücumundan əvvəl Patra və qızına bir növ sakitləşdirici dərman verdiyini təxmin ediblər. Hadisədən bir ay sonra Qanış Patra cinayəti etiraf edib. O, kobranı oktyabrın 6-sında dini ayin icra etmək adı ilə aldığını bildirib. Daha sonra o, ilanı arvadının və qızının yatdığı otağa buraxıb. Özü isə başqa otaqda uzanıb. Hazırda polis ilan satıcısının kişinin ondan kobranı hansı məqsədlə aldığını bilib-bilmədiyini araşdırır. Müstəntiqlər cinayətdə başqa şəxslərin əlinin olub-olmadığını öyrənməyə çalışırlar. Üstündə arvadını və övladını qurban verdi. Növbəti materialımızda isə valideynlər tam əksinə övladlarında olan limfa düyünlərindən və onların böyüməsindən narahatlar. Bəli, azyaşlılarda da təsadüf edilən limfa düyünlərinin böyüməsi hansı etapda müalicə olunmalıdır, hansı etapda həkimə müraciət edilməlidir? Bax, bu barədə Şahmin Qasımov məlumat verəcək. Uşaqlarda tez-tez infeksiyaların səbəb olduğu limfa düyünlərinin böyüməsi valideynlərin narahatlığının əsas səbəblərindən biridir. Limfa düyünləri boyun, qoltuq altı, qasıq, diz arxasında, sinə və qarın boşluğu kimi nahiyələrdə yerləşir. Müayinə zamanı uşaqlardakı limfa düyünlərinin ölçüsü, sayı, yeri, xəstənin yaşını, klinik simptomları nəzərə alınır. Qeyd edək ki, xəstəliyin ilkin əlamətləri uşağın ümumi vəziyyəti, zəiflik, çəki itirməsi, solğunluq, davamlı yüksək hərarət, bədxasiyyəli xəstəlik, immun çatışmazlığıdır. Uşaqlarda çox zaman limfa düyünlərinin böyümə səbəbi hər hansı keçirdikləri
iltihabi xəstəlikləri və infeksiyalara bağlı olur. Böyük insanlarda limfa düyünlərinin böyüməsinin səbəbləri altında da keçirdikləri iltihabi xəstəliklər ola bilər. Amma yaşı 40-dan yuxarı insanlarda limfa düyünü böyüyərsə və 2 ay müddətində kiçilməzsə, bu zaman mütləq həkimə müraciət etmək lazımdır. Əgər xəstəlikdən 2 ay müddətdən sonra limfa düyünləri kiçilməzsə və yaxud da böyümə davam edirsə, bu zaman mütləq həkimə müraciət etmək lazımdır. Mütəxəssislər bildirirlər ki, limfa düyünləri sağlam uşaqlarda, həmçinin yeni doğulmuş körpələrdə də hiss oluna bilər. Böyümüş limfa düyünləri 1-2 həftə ərzində normal ölçüyə qayıtmazsa, həkimə müraciət edilməlidir. Xəstəliyin yaranmasının əsas səbəbi isə uşaqlarda burun, qulaq, boğaz infeksiyalarının yaranması göstərilir. Limfa düyünlərinin digər bir rolu da onların orqanizmi xərçəngdən qorumasıdır. Limfa düyünləri yerləşdiyi orqana yaxın xərçəng prosesi olarsa, xərçəng hüceyrələri limfa düyünlərinə keçərək onları böyüdə bilirlər. Və bu səbəbdən limfa düyünləri böyüdükdə biz həkimə müraciət etməliyik. Limfa düyünün böyümə səbəbi aydınlaşdırılmalıdır. Müayinə zamanı hər hansı bir limfa proliferativ xəstəlikdən şübhələnəriksə, hər hansı bir xərçəng prosesindən şübhələnirlərsə, bu zaman limfa düyünləri biopsiya olunmalıdır. Əgər uzun müddət limfa düyünləri böyüməmiş, kiçik ölçüdə qalırsa, bu zaman təşviş keçirtməyə səbəb yoxdur. Limfa düyünləri insan orqanizmini müxtəlif infeksiyalardan, viruslardan, göbələklərdən qoruyur. Mütəxəssislər qeyd edir ki, insan sağaldıqdan sonra limfa düyünləri adətən öz normal ölçülərinə qayıdır. Bəzi hallarda böyümüş limfa düyünü xərçəng xəstəliyinin əlaməti ola bilər. Şahnur Qasımova, Zaur Əliyev, SV Xəbər. Rusiyanın Tümen vilayətinin Armizinski kəndində 280 kilogram çəkidə olan Leonid Andreyev ürək tutmasından dünyasını dəyişib. Son 5 ildə o fərdi evdə yaşayıb və müstəqil hərəkət edə bilmədiyi üçün demək olar ki, heç ara çıxmayıb. Uşaqlıqda Andreyev piləmədən əziyyət çəkməyib, lakin orada xidmət etdikdən sonra bir neçə ay ərzində çəkisi çox qısa müddətdə 40 kilogram artıb və sonradan oturaq həyat tərzi keçirib. Həkimlər kişiyə metabolik pozuntu diaqnozu qoysalar da müalicə təyin eləməyiblər. O 5 il əvvəl işini tərk edib və o vaxtdan tək başına həyatı başlayıb. Qeyd edək ki, Andreyevin əlillik üçün müraciət etmək cəhdləri də uğursuz olub. Həmçinin o dəfələrlə tibbi yardım almağa çalışıb, lakin həkimlər ağır çəkisi səbəbindən onu xəstəxanaya yerləşdirə bilməyiblər və sadəcə müalicə təyin eləyiblər. Sonra gediblər. Leonid, səni tanıyan əzizlərin və yaxınların üçün sən bizim qəlbimizdə yaşayırsan. Səni unutmayacaq, sən mihriban və xeyrxalq insan idin. Həyatı uğrunda sona qədər mübarizə apardın, deyə onun tanışı Davran Cumayev öz sosial şəbəkə hesabında yazıb. Mən bilmirəm, şəxsi fikrimdə bəlkə də belə ola bilər. Maraqlıdır ki, onu necə dəfn eləyiblər 280 kilogram çəkidə olan insanı qaldırmaqla. Bu qədər. Saat 17-də yenidən görüşəcəyik. Qismət olsa özünüzə və yaxınlarınıza yaxşı baxın.